Vergilər Nazirliyi və Baş Prokurorluğun mətbuat xidmətlərinin birgə məlumatında deyilir ki, Vergilər Nazirliyinə daxil olmuş məlumat əsasında aparılmış ilkin araşdırma nəticəsində Nazirlik yanında Bakı şəhəri Kiçik Sahibkarlıqla İş Departamentinin vergi ödəyicilərinə xidmət və uçot idarəsinin dövlət vergi müfəttişləri Elçin Musaoğlu Qaybalıyev və Ziyad Arifoğlu Lətfovun xidməti vəzifəsinin icrası zamanı hüquqazidd əməllərə yol verdiyi aşkar edilib. Araşdırmalar zamanı müəyyən olunub ki, həmin vergi əməkdaşları Bakı şəhər ərazisində yerləşən 24 saat adlı marketdə həyata keçirdikləri vergi yoxlaması zamanı aşkar etdikləri aksiz markası olmayan müxtəlif növ xarici ölkə istehsalı siqaretlərin sayının sənədləşməsi zamanı onların dəyərinin bilərəkdən azaldılması və marketin satıcısı Hüseynəli Kərimlinin cinayət məsuliyyətinə deyil, inzibati məsuliyyətə cəlb olunmasına görə ondan 1000 manat məbləğində pulu rüşvət qismində alaraq öz aralarında bölüşdürüblər. Bu zaman satıcıdan həmin aksizli siqaretlərin satış dəyərinin 284 manat olması məzmununda izahat alaraq sənədlərə imza etdirib, rüşvət qismində aldıqları pula görə sənədləşmənin qanuniliyinin görüntüsünü yaratmaq üçün keçirilmiş vergi yoxlaması ilə bağlı inzibati xəta haqqında protokola və yoxlamanın nəticəsini özündə əks etdirən digər rəsmi sənədlərə yalan məlumatlar daxil edərək vəzifə saxtakarlığına yol veriblər. Növbəti gün müsadirə etdikləri məhsulların aşkar olunmamış kimi razılaşdırdıqları hissəsini Hüseynəli Kərimliyə qaytarıblar. Araşdırmalarla müəyyən edilmiş hallar barədə toplanmış materiallar Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinə göndərilib və faktla bağlı Cinayət Məcəlləsinin 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən rüşvət alma maddəsi ilə cinayət işi başlanılıb. Məlumatda daha sonra deyilir ki, Vergilər Nazirliyi yanında Bakı şəhər Kiçik Sahibkarlıqla İş Departamentinin vergi ödəyicilərinə xidmət və uçot idarəsinin müfəttişi vəzifəsində işləmiş Ağa Arifoğlu Məmmədovun da qanunsuz əməlləri ifşa edilib. Demokratik Qüvvələrin Milli Şurasının Mehman Hüseynova və digər siyasi məhbuslara azadlıq tələbi ilə keçiriləcək bugünkü mitingində Xalq Cəbhəsi, Müsavat, Real partiyalarının və Azərbaycan Demokratik Rifah Hərəkatı nümayəndələri iştirak edəcəklər. Bu barədə ölkənin 3 aparıcı müxalifət partiyasının nümayəndələri bildiriblər. Hakimiyyət isə sözgedən partiyaların fəallığına təzyiqləri artırıb, hökumət əleyhinə kütləvi aksiyaların qarşısını almağa çalışır. Xatırladaq ki, miting saat 15:00-dan 17:00-ədək Bakının Yasamal rayonundakı məhsul stadionunda keçiriləcək. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin sözçüsü Polkovnik Vaqif Əsədov açıqlamasında bildirib ki, 20 yanvar faciəsi qurbanlarını yad edənlərin rahat, fasiləsiz və təhlükəsiz hərəkətinin təmin olunması ilə əlaqədar yanvarın 20-sində səhər saat 08:00-dan mərasim qutarana dək Parlament prospekti ilə kəsişən Birləşən küçələrdə avtomobillərin hərəkəti tam məhdudlaşdırılacaq. Mikail Müşfiq küçəsi və Hüseyin Cavid prospektinin kəsişməsindən, Mikail Müşfiq dairəsi ilə Mətbuat prospektinin kəsişməsindən, Mehdi Hüseyin küçəsi, Teleteatr binasının qarşısından İzzət Nəbiyev, Abbasqulu Abbaszadə küçələrinin kəsişməsindən, yəni Milli Məclisin inzibati binasının arxa hissəsindən Parlament prospekti, Şəhidlər xiyabanı istiqamətində bütün nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılaraq istiqamət dəyişdiriləcək. Bu istiqamətdə şəxsi avtomobillərdən mümkün qədər az istifadə olunması, ictimai nəqliyyat ata üstünlük verilməsi tövsiyə olunur. Balakəndə yanğın faktı qeydə alınıb. Rayonun İtitala kəndində ümumi sahəsi 150 kvadrat metr olan bir mərtəbəli taxta konstruksiyalardan ibarət 4 otaqlı evin 3 otağının yanar konstruksiyaları və ev əşyaları 110 kvadrat metr sahədə yanıb. Məlumata görə evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.